Deyəsən bu yara axırda məni kör eləyəcək. Bundan sonra muxtarı bir gözlü qəbul eləmək məcburiyyətindəsiz. Sənə arzuna çatmaq üçün iki göz lazımdır. Odur ki, şübhən olmasın. Bu yara gözünü kör eləyə bilməz. Yadındadır, mənə nigahlandığın gün səndən nə soruşmuşdum? Bəli. Soruşdun ki, Ömrə, niyə məqam, mənsəb sahibi və şahzadə elçilərin olduğu halda bir əkinçinin arvadı olmaq istəyirsən? Atam əsəbləşib məni dəli adlandırırdı. Sən dəlisən, Ömrə. Bu qədər məqam və mənsəb sahibi olan cavanlar sənin həsrətini çəkirlər. Sən də o tələf iyi verən bir əkinci kişidən yapışmısan, deyirdi. Bilirsən, Ömrənin özü kimi olan qızlardan fərqi bu idi. Onlar ər axtarırdılar. Mənsə həmsəfər. Onlara bir yastığa baş qoyan lazımdı, mənə həmrah. Mən elə bir hədəf arzusunda idim ki, nişanəsi əlinin eşqidir. Muxtar iki alovlu gözləri bir bəhanə idi. Seçimimdə yanılmamışam. Gözünün yarası mənə şahiddi. Qulaq as mənim həyat yoldaşım. Sübh açılar açılmaz yola düşürəm. İnşallah hara? Sirrimi təkcə sənə deyirəm, Əmrə. Mən Məkkəyə gedirəm. Onda mən də həmsəfər olaram, dost. Bəs səfərə tək çıxacaqsan? Tək deyiləm. Sən qəlbimdəsən. Kaş sənin yanında ola biləydim. Əmrə. Ömər Səd və Şümr İbn Zilcövşən kimiləri yolumun üstündə tələ qurublar. Sən olsan, onların tələlərindən qaça bilmərəm. Sən zindanın çətinliyindən və Meysəm Təmmarın vədəsindən danışdın. Bir halda ki, Kufədən qaçmaq istəyirsən, qiyam vəzifən necə olacaq? Hal-hazırda qiyam üçün şərait münasib deyil, Ömrə. Mənə bu qiyam üçün ən azı 2-3 il lazımdır. Eşitmişəm, Ali Zübeyir Məkkədə Yezidə qarşı müxalifət bayrağı qaldırıb və Yezidilərlə müharibəyə hazırlaşırlar. Odur ki, mən Məkkəyə gedirəm. Mümkün olsa Zübeyirin oğlu ilə razılığa gələcəm və Yezidin burnunu yerə sürtəcəm. Kaş Məkkənin əvəzinə İrana gedəydin, Muxtar. İranda öz məqsədinə daha tez çatardın. Sən haqlısan, Ömrə, əgər qəlbimi təmizləmək istəməsəydim. Amma ruhumu zəmzəm suyu ilə yumağa gedirəm. Əbu İsaqın sənlə öz məqsədi barədə danışması qeyri-mümkündür. Görünür, zərbini yaxşı tanımamısan. Zərbini tanımamağın bir yana, Əbu İsaqı da tanımamısan. Əbu İsaqı mən böyütmüşəm, bacı oğlu. Hə, sən nə bilmişdin? Mən də onunla bir ömür dostluq eləmişəm, qoca. Qoca sənsən, ata babandır. İstəyirsən gözü bağlı, Əbu İsaqın evdən çıxıb neynədiyini sənə deyim. Neynəyir? Şərti var, bacı oğlu, xərci var. Bir qoç boyun ol, bu gözü bağlı zərbi qeybdən sənə xəbər versin. Kişisən, şərt qoy. Məqsədindən danışmağa necə? Şərt batildi. Qəbuldur. Gözlərini yummasan, uduzdun. Üzümü çevirirəm ki, arxayın olasan. Çəkməsini giyinib, qabağa getdi. Ömrə xanımın qulağına söz dedi.
Ömrə xanımdan ayrılıb, Düldülə, sonra da bizə baxdı. Bizə tərəf gəlir. Elə indicə deyəcək, Zerbi, canı sən, canı Düldül. Zerbi. Bəli, ağa. Canı sən, canı Düldül. Arxayın ol, bacı oğlu. Gözümün bəbəyi kimi qoruyaram. Düldülə tərəf getdi. Onun yalını əl çəkdi. İndi də Düldülün üzünü sığalladı. Düldülün qulağına nə isə oxudu. Düldül onu iylədi. O da Düldülü öpdü. İndi bizə tərəf gəlir ki, Ömrə xanımı tapşıra. Zerbi, Ömrə xanımdan müğayət ol. Məbadə Allah eləməmiş, sıxıntıya düşsün. Quş südündən tutmuş ürəyin nə istəsə onun üçün hazır elə. Zerbi, Ömrə xanımdan müğayət ol. Məbadə Allah eləməmiş, sıxıntıya düşsün. Quş südündən tutmuş ürəyi nə istəsə onun üçün hazır elə. Allah qoysa, hara gedir sənə bu İsaq? Qismətimdə hara varsa ora. Harda məskən salsam, sizə xəbər eləyəcəm. İbn Kamil, Ciyan, siz muxtarın iki biləyi kimisiz. Sizin vəfanıza arxayınam. Bacardığınız qədər kömək yığın. Hara getdiyimi soruşmayın. Ömər, Səd və Şümür kimi adamlar pusquda durublar. Əgər getdiyim yerə çatsam, sizə xəbər eləyəcəm. Çalışın bu bir-iki gündə mümkün qədər düşməni aldadasız. Qoy elə bilsinlər ki, mən hələ də Kufədəyəm. Əbu İsa, icazı ver dostlarımızdan bir neçə nəfər sənlə geçsin. Yox, İbn Kamil. Bu səfər muxtarın sınaq səfəridir. Yuxularımın həyata keçməsi bu səfərlə bağlıdır. Muxtar bu yolu tək tənha keçməlidir. Mənim üçün dua eləyin. Get, Muxtar. Qoy Kəbənin Allahı səni qorusun.
Quldursa ha? Müsafirəm. Ha? Hara gedirsən? Necə məyər? Ölümə tərəf gedirsən, ona görə. Məcburam. Ha? Səhranı tanıyırsan? Sizin kimi yox. Biraz qabağa getsən, səhranın nə olduğunu biləcəksən. Bu səhradan tək keçmək qeyri mümkündür. Özü də sənin miniyinlə. Səhra miniyi dəvədir, at yox. Yaxşı bəs yol azı qananı. Biraz su və çörəyim var. Görünür səhradan aşı və nabələdsən. Məsləhət görərdim ki, qayıdıb atı süd verən dəvə ilə dəyişəsən. Səhradan canını salamat qurtarmaq üçün. Siz niyə kəsə yoluna gedirsiniz? Kəsə yol qısa olduğu üçün. Bu şərtlə ki, yolu tanıyasan. Adını da getdiyin yer kimi gizli saxlamağa məcbursan? Niyə soruşursan? Səsin mənə çox tanış gəlir. Üzünü açsam bəlkə səni tanıdım. Mənim adım Əbülqərəqdir. Səqif tayfasındanam. Əbülqərəq? Məni tanıdın? Ha, adını eşitmişəm. Mən Muxtaram. Muxtar? Ha? Necəsən, Əbu İsa? Allahın hikmətinə bir bax. Elə bir yerdə duanı qəbul eləyir ki, adamın ağlına belə gəlməz. Arzu eləyirdim ki, sizi yaxından ziyarət eləyib, əlinizi öpəm. Sən səqəfilərin baş ucalığısan. İgidliyinin sorağını eşitmişəm, Əbu İsa. Səqəfilərin şir ürəkli oğlu. Salam olsun sənə. Ey oğlum! Əbu İsa'yı dəvə südünə qonaq elə. Minnətdaram, Əbülqərəq. Gözünə nə olub, Əbu İsa? Bu yara düşməndən aldığım yaradır. Əllər ısınsın. Bu düşməni Muxtardan qorxusunun nişanəsidir. Muxtara bu cür yara vuran güclü bir pəhləvan olmalıdır. Gözümün qabağında iz qoyublar ki, heç vaxt onları itirməyəm. Sənin Mərcanənin oğlunun zindanında olduğunu eşitmişdim. Oradan necə qaça bildin, Əbu İsa? Qaçmamışam. Zindandan azad eləyiblər ki, sürgün eləsinlər. Bismillah, Muxtar. Sizə layiq deyil. Nuş eləyin. Sağ ol, cavan. İştaham yoxdur. İşə bu İsa, cana gələrsən. Gərək yolun çətinliyinə öyrəşəm. Allah and olsun, südü içsəydin, mənim tanıdığım Muxtar olmazdın. İndi arxayınlıqla nuş can elə. Sağ olun, çox dadlıdır. Xoşuna gəldi. Allaha şükür olsun ki, Muxtarın bu işində onunla bir kasa dəvə südünə şərik oldum. Sizə şək elədiyim üçün məni bağışlayın. Narahat olma, çox düz eləmisən. Bizim Muxtar kəyyizdir. Düşüncəsi qılıncdan itidir. Kəyyiz nə deməkdir? Yəni ağıllı, zirək, yəni gördüyün kimi. Mən südü içməyənə dək içmədi. Birdən Allah eləməmiş südə zəhər qatılmış olardı. İçki bölərdi. İlahi, azadlıq nəğməsini eşitməmiş ölməyim. İnşallah Peyğəmbər evladlarının qatillərini nə vaxt cəzalarına çatdırmaq istəyirsən.
Çox çəkməz ki, həmin gün gələr əbəlqərək. Yəhya İbn Zəkəriyyənin qisasında axıdılan qanlar qədər Hüseynin qatillərinin qanını axıdacam. Get, bu xəbəri Hüseynin aşiqlərinə çatdır. De ki, Muxtarı gözləsinlər. Sən nə fikirləşirsən, dostum? Bu otsuz, ələfsiz səhrada tənha bir çadır şübhəli deyil? Arxayınsan tələ deyil? İstəmirsən biri çəkəsən, qulağını şəkliyəsən? Çox yaxşı. Gedək görək Talib bizim üçün bu xeymədə nə tədarük eləyib. Ey xeymə sahibi, qonaq istəmirsən. Çadırda kimsə var? Əlindən xəta çıxsa xəncərlə başını üzərəm. Qılıncını mənə ver. İnanın ki, mən yol kəsən deyiləm. Danışma. Bu qılıncı o qədər itidir ki, əlimin bir işarəsi ilə səni cəhənnəmə vasil eləyər. Dedim ki, qılıncını mənə ver. Əllər arxaya, tez ol. Dönə bilərsən. Bağışda, bacı. Sizin çadırınıza girmək fikrim yox idi. Çağırdım, cavab eşitmədim. Cavab eşitmədin deyə başını içəri saldın ki, içəridəkilərdən xəbərdar olasan? Ağlın kəsmədi ki, bu çadır səhrada öz-özünə bitməyib, sahibi var? Niyə sahibinin icazəsi olmadan içəri girdin? Siz düz deyirsiniz. Səhv eləmişəm. Kimsən? Müsafir. Nəçə olduğunu soruşmadım. Soruşdum kimsən? Adəm övladı. Nə yaxşı. Elə bildim yırtıcısan. Düşmənlərimin qorxusundan gizli səfər eləməyə məcburam. Getdiyim yeri gizlədirəm ki, izmi tapa bilməsinlər. Necə də axmaq düşməndir. Sənin kimi elə həqiqətsizdən kim qorxar? Bu dediyin düşmən kimdir ki, onun qorxusundan səhralara düşmüsən? Düşmənlərin bir dəstə heyvandılar ki, Peyğəmbərin əhl-i beytini Kərbala çölündə tikə-tikə elədilər. Onlara adam demək insan üçün təhqirdir. Onda kim olduğunu bilmək vacib oldu. Mən Kərbala şəhidlərindən birinin həyat yoldaşıyam. Mən də sənin kimi Yezidlərin əlindən səhralara düşən bir adamam. Züheyr İbni Qeynin adını eşitmiş olarsan. Sən mərhum İbni Züheyrin xanımısan? Bəli. Adım Dilhəmdir. Bəs sən? Mən Muxtaram. Əbu Ubeyd Səqəfinin oğlu. Deməli, həmin Müntəqimi Kərrar sənsən. Müntəqimi Kərrar? Bəli. Güclü zərbə indirib, intiqam alan.
da bacı. Bərahud çölündə tək tənha nə eləyirsən? Hekayəm o qədər də maraqlı deyil. Mən burada Züheyrdən ayrıldım. Züheyr Hüseynə tərəf gedəndə mənə təlaq verdi. İstəmirdi ki, düşmən Züheyrin xanımı olduğum üçün mənə zülüm versin, ya da mənə əsirliyə götürsün. Əhd elədim ki, Yezidin ölüm xəbərini eşitməmiş, bu səhradan getməyim. İstəyirəm Züheyrin məni boşamasının əvəzini çıxım. Sübhanallah. Məcnunluq elə budur. Mən Züheyri Yəvmülcis müharibəsindən tanıyıram. Həmin müharibə ki, fətlərin ən üstünü Qadisiyənin açarıydı. Həmin vaxtlar mən 13 yaşlı bir yeniyetmə idim. Mərhum atam müsəlmanların ordusunun rəhbəriydi. Məni də özü ilə döyüş meydanına aparmışdı ki, özü demişkən müxtələşim. Həmin vaxtlar Züheyr enli kürək, polad biləkli bir cavan idi. Qorxu bilmədən mərd mərdanə döyüşürdü. Onun mərdliyi dillər əzbəri idi. Nə vaxt döyüş meydanına girsəydi, rəhmətli atam həsrətlə ona tamaşa eləməyimi, ondan qeyrət, şücaəti öyrənməyimi istəyirdi. Mən uşaq idim, Züheyrə paxıllıq eləyirdim. Dəfələrlə atamın məsləhəti ilə Züheyr məndən istəyirdi ki, birlikdə məşq eləyib döyüşək. Amma mən hər dəfə başım, qarnım ağrıyır deyə bəhanə gətirib onunla məşqdən boyun qaçırırdım. Rəhmətli atam həmin döyüşdə öldürüldü. Atam öləndən sonra məni yaşamaz olduğu üçün Kufiyə göndərdilər. Bundan sonra Züheyrdən xəbərim olmadı. Daha sonralar eşitdim ki, məşhur tacirlərdən olub və yaxşı sərvət əldə eləyib. Düz eşitmisən. Züheyr neçə illər ticarətlə məşğul idi. Hökumətlə, müharibə ilə işi yox idi. Eytiqad edirdi ki, iki müsəlman dəstəsi arasındakı döyüş Allahın rəsulunu kədərləndirir. Fikrini dəyişməyinə nə səbəb oldu? Nə oldu ki, dünyadan əl üzüb Kərbala karvanına çatdı? Qəribə hekayədir, Muxtar. Çox qəribə. Biz həc səfərinə getdik. Həcdən sonra Küfəyə yollananda Məkkənin yaxınlığında Hüseynin karvanını gördük. Bir neçə mənzil yolumuz Hüseynlə bir oldu. Züheyr Hüseynin karvanı ilə səfər eləmək istəmirdi. Gözlədik ki, Hüseyn bir mənzil irəli getsin. O yol gedəndə biz dayanırdıq. Hüseyn dayananda isə biz gedirdik. Nəhayət, Talə bu iki karvanı bir-birinə çatdırdı. Hüseyn qasid göndərib Züheyri yanına çağırtırdı. Dünyanın işi tərsinədir. Nədən qaçırsansa qarşına çıxır. Bilirdim ki, əgər Hüseyn bu karvanın Züheyr İbni Qeynin olduğunu bilsə, əl çəkən deyil. Yerlə göy bir-birinə qarışıb, ay yarılıb, yoxsa günəş sönüb. Bəlkə vacib bir işi var imiş ki, qasid göndərib. Vacib iş? Onun vacib işi budur ki, dəvətini qəbul eləyim. Onunla birgə Kufiyə gedim. Dəvət eləsə qəbul eləmə. Üzr istə. De ki, min cür işim var. Malların sahibiyəm, ticarətim kəsatdı. Ona görə də sizlə Küfəyə gedə bilmərəm. Yox, Dilhəm, getməməyim ticarət və var dövlətimi bəhanə eləməkdən daha yaxşıdır.
Yerim rahatdır. Yaxşı ticarət eləyirəm, namaz qılıram. Xəstə deyiləm ki, ömrümün axırında elə bir ixtişaşa aludə olum ki, dünya və axirətimin zərərini olsun. Züheyr, Peyğəmbərin oğlu səni dəvət eləyib. Əgər getməsən, özünə zülm eləmiş olarsan. Dilhəm, mən Peyğəmbər ümmətinin arasına fitnə düşən gündən qılıncımla vidalaşmışam. And içmişəm, nə qədər ki, müsəlman müsəlmanın qarşısında durub, Züheyrin qılıncı qınında olacaq. Qılıncımla bağladığım əhdi poza bilmərəm. Hüseynlə birgə olmağın sonu, Allah bilir, necə bədbəxtlik gətirən bir döyüşə girmək deməkdir. Axı, niyə bir tərəfli düşünürsən, Züheyr? Kim istəyir ki, qılıncla bağladığın əhdi pozasan? Kim istəyir ki, Hüseynlə Küfəyə gedəsən? Peyğəmbər övladının dəvətini rədd eləyib sözlərinə qulaq asmamağın ədəbsizliyidir. Nədir, olmaya qorxursan? Nədən qorxmalıyam? Nə bilim, bu dediklərin fitnədir, qorxu nişanəsidir. Qorxursan Hüseyn canını istəyər, yoxsa var dövlətini tələb eləyər. Abır həyanı düşün, Züheyr. Cəmaat eşitsə ki, Hüseyn Züheyri çağırıb, Züheyr getməyib, səni zəif və qorxaq adlandıracaqlar. Sabahdan da qorxaqlığın məclislərdə dillər əzbər olacaq. Bundan sonra qorxaqlıqdan misal çəkmək istəyəndə, Siçan əvəzinə Züheyr İbn Qeynin adını hallandıracaqlar. Dilhəm, gəlmişəm ki, gedəm. Nə o cür üzünü turşudub getməyinə, nə də bu cür sevinclə gəlməyinə baş açmadım. Nə oldu, Züheyr? Hüseyn sənə neynədi? Mən Hüseynlə gedəcəm. Bəs var dövlətin nə olsun? Ticarətin zəifləyəcək. Hamısı sənin olsun, Dilhəm. Mənim dünyam sənsən. Dünya malından nəyim varsa sənə bağışlayıram. Səni boşayacam ki, məndən sonra ziyan görməyəsən. Məni boşayacaqsan? Hüseynin Yezidlə beyyət eləməsi qeyri-mümkündür. Etibarlı mənbələrdən eşitmişəm ki, Ziyadın oğlu Hüseyni öldürmək üçün məmur olunub, çoxlu hazırlıq görüb. Kufəlilər sürü-sürü Hüseyni öldürmək üçün, ona qarşı çıxmaq üçün yoldan çıxarılıblar. Hüseynin ki ordusu yoxdur. Hüseynlə bir yerdə olmaq, ölümə getmək deməkdir. Ölümümlə onsuz da boşanmış olacaqsan. İndidən boşanmaq daha yaxşıdır. Get, Dilhəm. Get, övlad və sərvətinə sahib çıx. Sənsiz övlad və sərvət nəyimə lazımdır? Dilhəm, ölüm hər bir canlı üçün var. Bugün ölməsəm sabah ya o biri gün öləcəm. Əcələ səbr eləmək lazımdır. Niyə, nə üçün yox? Sən Hüseynə tərəf getmək istəmirdin. Mən səni göndərdim. Heç insafdan da mı təhk edəsən? Mən bu qurtuluşu sənə borcluyam, Dilhəm. And olsun Allaha, cihad qadınlara vacib olsaydı, ikimiz də Hüseynin yanında hazır olardıq. Hüseynin əhli hərəmi oradadır, Züheyr. Kaş olmayaydı, Dilhəm. Hüseynin yeganə nigarançılığı qadınlar və uşaqlardandır. Sən də onlara yük olma. Özünü yorma, Dilhəm. Səni boşasa ixtiyarın öz əlindədir. Dilhəm, Allah bilir ki, bu talaq aşiqlərin talağıdır. Başqa cür düşünsən, mənə zülm eləmsən. Yaxşı oldu, Dilhəm. İndi arxayınçılıqla Hüseynlə həmsəfər olacaqsan. Məhərrəmin 10-cu gecəsi İmam karvan əhli ilə hüccəti tamamladı və buyurdu:
Mən beyyətimi sizdən götürdüm. Hər kim qalsa, bilsin ki, sabah öldürüləcək. Səhabələrdən bir dəstəsi ona sədaqətlərini bildirdilər. Züheyr də xoş avazlı bülbül kimi nağmə oxudu. Haqlı olduğumuz halda ölümdən qorxumuz yoxdur. Çünki Rəsulullahın görüşünə gedirik. Allaha and olsun, əgər ölsəm və dirilib yenə də ölsəm, beləcə min dəfə ölüb dirilsəm yenə də sizi tərk eləməyəcəm. İmam məşəlləri söndürmələrini tapşırdı ki, getmək istəyən hər kəs işıqlıqda utanmasın. Zil Cövşənin oğlu, eşitmişəm Peyğəmbər oğlu ilə olan bu döyüşdə qoşunun hamısından çox sən hərissən. Düzdür, əmirin Ömər Səd Rey mülkünün padişahlığı üçün əldən ayaqdan gedir. Amma bilirəm ki, o qəlbən Hüseynlə döyüşmək istəmir. Məhərək odunu alovlandıran sənsən. Allahdan qorx. Hər hansı bir vədənin ümidi ilə bu müharibə odunu alovlandırsan, yenə də zərər eləyəcəksən. Allah and olsun, dünya malı və məqamı fanidir. Bunlara görə qiyamət günü xəcalət çəkməyə dəyməz. Moizə demə. Sən döyüş meydanındasan. Allah evinin minbərində yox. Dilinə güc vermək əvəzinə qılınç çək. O qədər boş sözlər eşitdik ki, mənim də qoşulumun da hövsələsi tükəndi. Bəli, əlində qılınc qalma qalsalan adamla danışmaq mənasızdır, xeyri yoxdur. Ey Kufə əhli, mənəm Züheyr İbni Qeyn Becəli. Sizin çoxunuz məni tanıyırsınız, ya da haqqımda eşitmisiniz. Mən tacirəm. Dünya malından ehtiyatsızam. Mən Rəsulullahın huzurunda olmuş və 4 xəlifənin dövründə çoxlu cihad eləmişəm. Siz o peyğəmbər ümmətisiz ki, peyğəmbərin əziz qızının oğluna qılınc çəkmisiz. Mən bundan böyük bir günah tanımıram. Yəbnə qeyn, sənin əl övladları ilə aran yoxdur. Necə oldu ki, Əmir əl-Möminin Yezidlə beyyətini pozub Hüseynin tərəfdarı oldu? Elə bildin ki, Hüseyn İraqın padişahı olacaq və səni də baş vəzir qoyacaq, hə? Tutaq ki, mənim də Hüseynin də fikri budur, məlun. İndiki vəziyyət qarışıb. Siz küfəlilərdən soruşuram. İraqın padişahlığı əzizdir, yoxsa şirin canınız? And olsun Allaha, Hüseyn İraqa yalnız sizin dəvətinizlə gəlib. Onun niyyəti sizi hidayət eləməkdir. Arzusu yalnız sizin xilasınızdır. Hüseyn heç vaxt zülmə boyun əyməyib. Və Yezid kimi zalım, sitəmkar zalım və yaşa beyyət əli verməyəcək. Kəssəsini! Zalım sənsən, bir də o üsyankar rəhbərim.
Nəzil Cövşən, mən də geri çəkilməyə razıyam. Ağam Hüseyin namaz qılmaq istəyir. Məsləhətdəşin, müvəqqəti olaraq müharibəni dayandıraq. Həm mən namazımı qılaram, həm də siz nəfəsinizi təzəliyərsiz. Gəbləqeyn, yenidən meydana girsən, özüm sənin boğazını üzəcəm. Yoğun boynunu sındıracam. Kaş bircə dəfə kişilik eləyib sözünün üstündə durasan. Mən namazdan sonra meydana sənlə döyüşmək üçün gələcəm. Sözünə əməl eləməsən, itdən də alçaqsan. Züheyr minlərlə nizə və qılıncların hasarını qırıb gəlib ki, pərvanə kimi namazda işqin odunda öz qanadlarını yandırsın. Züheyr sanki həmin günün namazını mələklər aləmində Rəsulallaha iqtida eləyərək qılmalı idi. Alçaqlıq düşünür. Qeynin oğlu hələ də ciddi eləyir. Bu döyüşdən çox möcüzəyə bənziyir. Atasızın pəhlavan kimi bədəni var və gücünü göstərir. Qoşunun canına qorxu salıb. Hələ Qeynin oğlu Hüseynin kiçik barmağıdır. Bəs Polad biləkli haşimlərlə neynəyəcəksən? Abbas ibn Əli ilə. Əgər Abbas meydana girsə, onu görən kimi qorxudan bağrımız çatlayacaq. Düz deyirsən. Abbas ibn Əliyə qarşı çıxmağa şir ürək lazımdır. Təkbətək döyüşməzdir. Müharibəni qələbə ilə bitirin. Bütün qoşunla çadırlara hücum eləyin. Hüseynin şərrini yatızdırın. Hüseyn namaz qılmaq fikrindədir. İstəyir ki, döyüşü dayandıraq, namazlarını qılsınlar. Qılsın, şömür, qılsın. Namazdan sonra işini bitirərsən. Doğrudan Hüseynə namaz qılmaq üçün icazə vermək istəyirsiniz? Namaz şəriətdə vacibdir, oğlum. Vacib əməli yerinə yetirməyə mani ola bilmərik. Onda müharibəni uduzduz. Necə? Cəmaat Hüseyni qətli yetirmək üçün gəlib. Hüseynin kafir olduğunu və dindən çıxdığını düşünürlər. Əgər görsələr ki, Hüseyn namaz qılmaq üçün döyüşü dayandırıb, başa düşəcəklər ki, aldanıblar. Acəb ağıllıymışsan. Belə deyilmiş Ümür? Hə, əlbəttə. Ağazadə çox incə və dəqiq düşünüb. Ola bilər ki, Hüseyn bu əməlləri ilə yatmış küfərləri ayıltmaq istəyir. Onda Hüseynə namaz qılmaq üçün icazə verməməliyik. Hə? Nə deyim? Siz əmirsiz, biz əskər. Yox, Şümür, yox. Onun namazına mani olun.
Züheyr yerdən ayağını üzmüşdü. Meydana girmək üçün anasının ağuşuna atılmaq istəyən bir uşaq kimi idi. Namazdan sonra susuz və yaralı olduğu halda meydana getdi. Sonralar Züheyrin Hüseynlə görüşü barədə çoxlu sözlər eşitdim. Amma Züheyr bu barədə bir söz deməmişdi. Nə sözlər? Eşitdim ki, Hüseyn Züheyrə mələklər aləmində bir lövhə göstərib. Orada Kərbəla şəhidlərinin adı yazılıbmış. Onların arasında Züheyr İbn Qeynin adı da həkk olunubmuş. Bir də eşitdim ki, Hüseyn iki barmağının arasından hər şeyi Züheyrə göstərib. Xoş Züheyrin halına ki, eşq karvanından geri qalmadı. Amma Muxtar eşq karvanına çata bilmədi. İlahi, bu nə hikmətdi? Bu geri qalıb çatmamağın hikməti nədir? Muxtar, Əli İbni Hüseyni xəstə eləməklə möminləri imamsız qoymayan qüdrət Muxtarı da zindana saldırdı ki, möminlər intiqamsız qalmasın. Sən Allahın intiqam əlisən, Muxtar. Odur ki, Məkkəyə get, şeytana daş at, İbrahim Xəlil kimi daxilindəki bütləri sındır, zəmzəm suyu ilə cismini təmizdə. Aşuranın sinəsi dağlıları təsəlli tapmaq istəyirlər, Muxtar.
Əhlən və səhlən, buyurun. İcazə verdiyiniz üçün minnətdarım. Siz ev sahibisiz, muxtar. Rəhmətli əminiz, atam Əli və qardaşım Həsənin yaxınlarından idi. Sizin Ali Əliyə olan keçmiş xidmətləriniz bizə gizli deyil. Küfədə mənim qərib əmim oğlu Müslümü himayə eləməyiniz, eləcə də əsir düşməyinizi təfsilatı ilə eşitmişəm. Gözünüzün yarası necədir? Allaha şükür, yaxşılığa doğrudur. Allah qorusun inşallah. Zəhmət verdim. Belə demə, Əbu İsaq. İkimizin də sinəsi elə sirlərlə doludur ki, oturub uzun müddət dərdi dil eləyib həsrət çəkə bilərik. Biz elə bir karvandan geri qalmışıq ki, mələklərə doğru gedirdi. Dəqiq bilirəm ki, geri qalmağın bir hikməti var. Hikməti? İradəmizin axsamasıdır, Əbu İsaq. Məni danlamağa haqqınız var. Mən səni danlamıram, ay müsəlman. Özümü tənbih eləyirəm. Bu çolaq ayağım bahis oldu ki, qardaşım Seyinlə həmsəfər ola bilmədim. Gəzilsin bu ayaq. Gəzilsin bu ayaq. Gəzilsin bu ayaq. Mən Hicazə özüm kimlərin qəflət və qüsurunu düzəltmək üçün gəlmişəm. Necə düzəltmək istəyirsən? Əlinizi uzadın ki, beyyət eləyib Ali Əlinin haqqını qəsbkar və zalimlardan alaq. Yəni məni özünə rəhbər bilirsən? Siz Heydəri Kərrarın yetirməsisiz. Hüseyni Şəhidin qanının tələbkarı. Allah bilir ki, mən də qəlbən Həzrət Səccadı öz əsirimin imamı bilirəm. Sizin yanınıza gəlmişəm ki, o Həzrətin cihadı barədə hökmünü öyrənim. Mən və siz şəri cəhətdən haqqı bərqərar eləyə bilərik. Muxtar, Əli yolçusu tabedir. Ona tabi olanların vəzifəsi müsibətə səbr eləmək və sükutdur. Dublyajın rejissoru Süleyman Fərzəliyev. Tərcümə edənlər: Süleyman Fərzəliyev, Könül Cavadova. Səs rejissoru Ülvi İmanov. İnzibatçı Xeyrulla Zeynalov. Dublyajın direktoru Süleyman Fərzəliyev.